لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Əvvələn məqamatı mühəmmin. Ölkə qadınları ilə görüşdə çıxışdan 15 dekabr 1992-ci il İslam Cümhuriyyəti qəzeti. Bintül Hüdanın əzəməti. Mənim bacılarım, mənim qızlarım, müsəlman ölkələrin qadınları, bilin ki, hər hansı bir zamanda, hər hansı bir kiçik mühitdə, hər hansı bir ailədə qadın bu tərbiyə ilə yetişə bilsə, həmin əzəmətə əldə edəcək. Bu, erkən İslam çağına məxsus deyil, hətta qorxu və nəzarət dövründə, hətta küfür hakimiyyəti dövründə də bu mümkündür. Əgər bir ailə öz qızını düzgün tərbiyə eləyə bilsə, bu qız böyük bir insan olacaq. İranda da, xaricdə də nümunələrimiz var. Bizim bu dövrümüzdə şəhid sədrin bacısı xanım Bintül Hüda adlı gənc, şücayətli, alim, mütəfəkkir və məharətli bir qadın tarixi öz təsiri altına ala bildi. Məzlum İraqda mühüm rol ifa etdi. Düzdür, şəhidliyə də qoymuşdur. Bintül Hüda kimi bir qadının əzəməti və şücayəti böyük kişilərin heç birindən az deyil. Onun hərəkəti bir qadın hərəkəti idi. O qadının hərəkəti mərdanə və kişicəsinə bir hərəkətdir. Amma hər iki hərəkət təkamül hərəkətidir. Bu, insanın şəxsiyyətinin əzəmətindən və mahiyyətinin parlaqlığından xəbər verir. Belə qadınlar tərbiyə edib yetişdirmək lazımdır. Kövsər təvəllüdü bayramı münasibəti ilə Azadlıq İdman Kompleksində xanımlarla görüşdə çıxışdan 22 oktyabr 1997-ci il. Pis örnəklər. Qərb modeli qadın kişinin ləzzət vasitəsi. Avropanın bugünkü qərb modeli onların qədim Roma və Yunan modelinin törəməsidir. O gün də belə idi. Qadın kişinin göstərişi və ləzzəti üçün vasitə idi. Hər bir şey bunun şüası altında idi. Bu gün də bunu istəyirlər. Qərblilərin əsas sözü budur. Xalqın müxtəlif təbəqələri və felçerlərlə görüşdə çıxışdan 13 noyabr 1991-ci il. Pis örnəklər göstərməklə insaniyyətə xəyanət. İctimai və iqtisadi yenilik yaratmaq adı ilə inkişaf və sivilizasiya niqabı altında özlərinin pis və mənfur modellərini dünya qadınlarına məcburən verən şəxslər nəinki təkcə qadınlara, hətta insana və insaniyyətə xəyanət edirlər. Yalandan qadın azadlığı şüarı verən çirkin insanlar onu istehlakçılıq mədəniyyətinin əsiri, pis və dağıdıcı mədəniyyətin istehlakçısı etmək istəyirlər ki, belə anaların süst və zəif övladlarını və yetirmələrini iradəsiz alət kimi asanlıqla istismar edə bilsinlər. Bizim xalqımız bir zaman müstəmləkəçiliyin əlaltılarının hökmranlığı səbəbindən bu təxribatdan amanda deyildi. İndi Allaha həmd olsun ki, inqilabın və şəhidlərin paş qanlarının sayəsində ayılmış, böyük və kiçik şeytanların hilələrini bir-bir zərərsizləşdirmişlər. Kövsər seminarına müraciətdən 9 fevral 1988-ci il. Qadınların zehni boşluqları qərb örnəklərinin yayılmasına şərait yaradan amil kimi. Peyğəmbər qızının şəxsiyyətinin qadın örnəyi kimi təqdim olunması bugün bizim inqilabçı cəmiyyətimizə ona görə mühümdür ki, son yarım əsrdə xalqda, xüsusən də qadınlar arasında yaranan zehni boşluqlar pis niyyətli insanlar üçün münasib fürsət yaradır. Onlar nəzərdə tutduqları modelləri zehni və real formasında cəmiyyətə çıxardılar. Müsəlman ölkələrinin bütün qadınları kimi İranlı qadını da
qərbin sənaye mədəniyyətinin örnəklərinə doğru sövq etdilər. Bu pis təxribatın icrasında birbaşa amil Rıza xan və onun köməkçiləri olsa da, dünyanın, müsəlman xalqların ən böyük oyanış amili olan İslamla xüsusi barışmaz düşmənçiliyi olan hakim siyasətlərin gizli əllərini bu qəmli və əsarətli səhnənin arxasında müşahidə etməmək sadəlövhlük olar. Ondan sonra 10 illər boyunca İranın mədəni qurumları bütün gücləri və qüvvələri ilə cəmiyyəti qadın üçün nəzərdə tutduqları məqsədlərə sarı sövq etdirən hər bir şeylə doldurmaq üçün vasitə oldular. Xislətləri bərcəstə və karkərdləri